Siz bunlara baxın, siz bunları seçin. Yaxşı adamlar önə işləyir. Mən buradayam. Mən hara aparmaq istəyirsiniz, aparın. Mən buradayam. Məni hara aparmaq istəyirsiniz, aparın. Görürsünüz vəziyyəti. Bütün səhər tezdəndən bura töküblər adamları. Evi sanki qala kimi mühafizə edirlər. Nə mənası var bunun? Burada bizim 5 nəfər adamla nə ehtiyac var? Gedin, gedin, gedin. Yanım burada. Buna nail olmaq istəyirlər. Məni tək qoymaq, heç kim olmasın burada. Çıxa bilməyin, qapıları bağlamaq. Deməli, liftin qabağındayızlar, pilləkənlərin qabağındayızlar. Sağ olun ki, siz gəldiniz. Sağ olun ki, siz gəldiniz. İndi biz gedirik. Deməli, hansı həddə qədər? Davam edə biləcəksə, davam edəcəyik. Heç bir təxribata uymayın, amma dinc mübarizəmiz davam edəcək. Dinc mübarizə aparmaq asan iş deyil. Amma biz onu davam edəcəyik. Hesab edirəm ki, bütün bunu hamısını Azərbaycan xalqı görməlidir. Və biz həm təmkinlə, həm də qətiyyətlə mübarizəmizi davam edəcəyik. Ətrafda müxtəlif təxribatlar olacaq. İnterneti bağlayıblar, yolları bağlayıblar, metronu bağlayıblar. Açıq açıq, böyük bir qorxu içindədirlər, panika içindədirlər. Amma buna baxmayaraq, Azərbaycan xalqından mesajı alıblar artıq. Və görürlər ki, Azərbaycan xalqı artıq hərəkətə keçmək ərəfəsindədir və məhz buna görə də bu qorxunu yaşayırlar və biz görürük ki, bax, hər tərəfdən adamların həbs eləməyə çalışırlar, saxlamağa çalışırlar, amma nə mənası var ki bu işin? Biz mübarizəmizi davam elətdirəcəyik, biz buradan artıq bu şəraitdə mənim hansısa maşına binmək imkanlarım yoxdur, amma buna baxmayaraq, çox dinç şəkildə, mədəni şəkildə buradan elan elədiyimiz aksiyaya yollanırıq. Getdik. Gedirik. Sənə cavab verilib, bəli, Röşbatanda gedib, yenə Azərbaycan partiyası eləyər onu, siz zahmet. Provokatorlar cavab verməyin. Hə, əlbəttə, sağ olun, hamı hər şeyi bilir və bu rejimin təmsilçiləri görsünlər ki, Azərbaycan xalqı tərəfindən necə dışlanıblar, heç kim onları müdafiə eləmir. Səhər tezdəndən haqqımda yalan məlumatlar yayırlar, mənim adımdan mitingin təxirə salınması haqqında yayırlar. Evdən çıxmağıma mani olurlar. Adamları miting komitəsinin üzvlərinin hamısını həbs eləyiblər, biləsiniz. Miting komitəsinin üzvləri, Xalq Cəbhəsinin rəhbərliyi, bu mitingi hazırlayan insanların mütləq əksəriyyəti həbs oldu. İndi isə artıq çalışırlar ki, elə vəziyyət yaratsınlar ki, şəhərin mərkəzində bir polis əməliyyatı olsun və göstərsinlər ki, güya heç kim bu mitingə gəlməyib. Bu mitingə gələn yox idisə, niyə metrolara bağlamışdır? Əli bəy, silahı vətəndaşlar, sizi ilə məsələ aydındır. Ondan işiniz yoxdur ama. Yaxşı, bax bu, təxribatda siz fikir verməyin. Möhkəm və iradə ilə hədəfə doğru gedirik. Heç kim bizi yayındıra bilməz. Möhkəm. Azadlıq! Azadlıq! Allah'ın adıyla, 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 Allah'
Çalışırlar ki, elə vəziyyət yaratsınlar ki, şəhərin mərkəzində bir polis əməliyyatı olsun və göstərsinlər ki,
Cüya heç kim bu mitingə gəlməyib. Bu mitingə gələn yox idisə niyə metrolar bağlamışdı? Əli bəy, vətəndaşlar sizi ilə məsələ aydındır. Onda işin yoxdan var. Əli bəy, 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 Əli Dur lan eleme. Bəli, yolu bağlayın. Açılara cavab vermirik. Necə düşünürsünüz ictimai siyasi sabitlik necə qorunacaq? Yaxşı, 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 yaxşı. Yaxşı, bax bu təxribatı siz fikir verməyin. Möhkəm və iradə ilə hədəfə doğru gedirik. Heç kim bizi yayındıra bilməz. Möhkəm. Azadlıq! Azadlıq! Yaradığım var.
Gedər, hara qədər gedə bilirik, gedəcəyik. Hara qədər gedə bilirik, gedəcəyik. Azadlıq! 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 Yerinde. Girmişsin yerine bu da altına. Çekil, çekil işte. Bak işte. Eşk olsun millet bize. Eşk olsun. Eşk olsun millet bize. Eşmeniz olmuyun. Gelin. Say baba. Çabuk.
vəziyyətdə yəni. Elşən! Yanımda durun. Yanımda durun. Bir. İki yanımda dur, git bana. Girme, girme içeri, içeri girme. Kadere ihtiyatlı ol. Tevzu seçin bunu, yoksa abi. Ha? İki. İçeri arada kurdum, hadi çocuk. Ah, dur. Ya ben iyi. Polisten sen geldin. Abi, çal hep bir yerden.